Salam, hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyicilərimiz. Çox əla bir təklifimiz var bugün sizə. 2 mərtəbəli kupcalı, 4 otaqlı. Çox gözəl bir yerdə yerləşir. Deməli, bu ev yerləşir Masazır qəsəbəsində. Mərkəzi yolun 150 metrlik məsafəsində yerləşir. Zəhmət olmasa videomuzu diqqətlə izləyin sonuna qədər. Videonun daxilində tam olaraq dolğun məlumat verəcəm sizə. Gözəl bir evdir həqiqətən. Asfalt küçəsi var. Daxil olan evin həyətinə doğru. Yerdən kürsülü. Çox əla bir qiymətə satılır. 85 min manata satılır. Etajlar arası monolit betondur. Fundamenti karkas betondur. 4 bir tərəfi axıra qədər cüt kubiklə işlənilibdir. Bu ev bazar qiymətindən aşağı qiymətə satılır bugünkü gün. Təcili satılan bir evdir. Geniş bir həyəti var, yəni lazımı qədər həyəti var. Görürsünüz, 5-6 daş yerdən kürsülü. Çox iri bir zirzəmisi var, görürsünüz. Tam olaraq yaxından evlə tanış edəcəm sizi. Videomuza baxın diqqətlə sonuna qədər. Belə gül ağac əkməyə belə bir yer ayrılıbdır. Giriş darvaza pultla idarə olunur. Qalxağın evimizin içərisində doğru. Çox rahat bir dəhlizi var. Evin çox geniş bir dəhliz hissəsi var. Görürsünüz. Bahalı materiallardan istifadə edilib. Mərmərdən pilləkən qalxır ikinci etaja. 4 otaqlıdır. Hər etajda sanitar qovşaq mövcuddur. Sənədi kupcadır. Qiyməti 85 min manatdır. Masazır qəsəbəsində yerləşir. Ev nağdı pul şəkilində satılır. Barter və ya kredit yolu ilə satılmır. Təmirdən yeni çıxıb. Sağda yerləşir qonaq otağı. Gözəl bir qonaq otağı var. 30 kvadrat metrdir qonaq otağı. Pəncərəsi öz həyətinə baxır, gördüyünüz kimi. Qonaq otağı 30 kvadrat metr. Kombi sistem çəkilib. Qaz, su, ışıq, kanalizasiya xətti. Hər biri quraşdırılıb hazır vəziyyətdə. Çox rahat bir pilləkən qalxır burada həqiqətən. Çox əla bir pilləkən yığılıb. Görürsünüz. Adətən bəzi evlərdə dəhlizə daxil olan kimi pilləkənlər rastlaşırıq, belə deyim. Burada çox gözəl bir dəhliz hissəsi var, baxın. Rahat bir evdə həqiqətən. Solda, dəhlizdən solda çox əla bir mətbəx var. İri bir mətbəx var, görürsünüz. Buranın da pəncərəsi öz həyətinə baxır. Çox gözəl bir mətbəx var həqiqətən. Arenda.az kanalına abunə olunun. Hər gün yenilənən videolarımızla ilk olaraq siz tanış olun, sizə məlumat gəlsin. Burada yerləşir birinci etajın sanitar qovşağı. İri bir sanitar qovşaq var. Yerə istipol yığılıb burada da. Burada pilləkanın altında belə bir xırda bir sahə var. Qladovka kimi də istifadə etmək olar. Pilləkan betondan yığılıb, üzərindən mərmər işləmələr işlənilib. Qalxağın ikinci etaja doğru. İkinci etaja doğru qalxağın. Beton monolitdir burada. Mərtəbələr arası. Burada da belə bir pəncərə qoyulub ki, yəni işıqlı olsun. Doğrudan çox super təklifdir bu. İkinci etajın dəhlizini göstərəcəm sizə. Çox rahat bir dəhliz var burada da, birinci mərtəbədə gördüyünüz kimi. Burada isə yerləşir 3 geniş yataq otağı və bir sanitar qovşağı.
Burada ikinci etajın sanitar qovşağıdır. Əla təmirli. Burada yerləşir yataq otaqlarından biri. Kifayət qədər iri ölçüdədir. Baxa bilərsiniz. Burada yerləşir digər bir yataq otağı. Bura, yəni qədərincə böyükdür bura. İri iri otaqlardır. Burada bəzi otaqlarda lampa bağlanılmayıb, mən işıqları yandıra bilmədim. Görürsüz, çox gözəl aboylar seçilib, vurulub. Buradan eyvan hissəsini göstərim sizə. Belə bir həyəti var, həyətini təkrar eyvan hissəsindən göstərirəm. Görürsüz, lazımı qədər iri ölçüdə həyəti var. Keçəyin. Digər bir otaqla da tanış olaqın. Qiymət 85.000. Çox əla təklifdir, inanın ki. Çox əla da bir yerdə yerləşir. 85.000 manat, 4 otaq kupcalı. Görürsünüz, iri bir otaqda. İkinci etajın, üçüncü otaqdır bura. Bugünə bu qədər. Sağ olun, salamat qalın.